Azerbaycan вносит весомый вклад в запуск региональных коммуникационных проектов, таких как коридоры Восток-Запад. Azərbaycan, Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri kimi regional kommunikasiya layihələrinin işə düşməsinə samballı töhfələr verib. Hazırda Bakı Beynəlxalq Dəniz Ticarət Limanı ildə 15 milyon ton yük aşırma qabiliyyətinə malikdir və bu ildə 25 milyon tona qədər artırıla bilər. Bu ilin ilk 7 ayında Azərbaycan ərazisindən keçən tranzit 50%-ə yaxın artıb. Azərbaycan 52 gəmi ilə Xəzər dənizində ən böyük mülki yük donanmasına malikdir. Bakı gəmi qayırma zavodu bütün növ gəmilər istehsal edə bilir. Насчитывающим 52 судна. Бакинский судостроительный завод может производить все типы судов.